Planet Parnis Baku LTD məhdud məsuliyyətli cəmiyyəti barəsində karantin qaydalarına nəzarət etmədiyinə görə inzibati protokol yazılıb. Protokola Səbal rayon məhkəməsində hakim Ülver Şükürovanın sədirliyi ilə baxılacaq və müvafiq qərar veriləcək. Protokol İnzibati Xətalar Məcəlləsinin 211.2. Epidemiya lehinə rejim, sanitariya, gigiyena və karantin rejimləri dövründə fərdi quruyucu vasitələrdən istifadə ilə bağlı müvafiq icra hakimiyyət orqanı tərəfindən müəyyən edilən tələblərin pozulmasına, habelə vəzifəli şəxslər və hüquqi şəxslər tərəfindən həmin tələblərin pozulmasının qarşısının alınmamasına görə maddəsinə əsasən tərtib edilib. Bu inzibati xətaya görə hüquqi şəxslər 400 manat cərimə edilir.